Səni xoş gördük. Gəl. Deyir ki, hər şeyin ən gözəli olur. Bir evin ən gözəli olur. Məsəl üçün, bir evladların, məsəl üçün, 5 evladın var, aralarından həmişə birini sevirsən. Xırdalanda da çox binalar var. Ən çox sevilən Abşeron City-də. Bir dənə zəhmət olmasa çək. Uşaq bağçası, liseyi, nə bilim, parkı, hamısı yerli yerində 61 kvadrat. Bax, bu gördüyünüz hal-hazırda kuxnadır. Qardaş, möhtəşəm bir dənə ev. 61 kvadrat, 61 kvadrat. Bax, möhtəşəm iki otaq çıxır satışa. Gör nə gözəl dizaynla bəzədilib. Ev çox gözəldir. Səliqəsinə, səhmanına söz yoxdur. Bu, belə bir zalı var. Kərbəlay, mən bu evlərdə İminnavoy, Abşeron City-də bilirsiniz ki, heç nə deməyə ehtiyac yoxdur. Abşeron City Xırdalanın gözüdür. Heydər Əliyev parkının düz yanında. Bax, koridorun genişliyi yerli yerində. Ürəyini istəyən. Gəl bir də hamam sanuzeli, gəl bura. Kərbəlay, hər şey fərqlidir. Evin hər şeyində fərqlilik var. Hər şeyində. Çox gözəl, fərqli dizaynla işlənib. Gəl bir dənə də sənə yataq otağı göstərim. Gör nə gözəldir. Kərbəlay, bu da elə açılır öz həyətimizə. Mərtəbəsi də ən gözəl mərtəbədir də, yəni qardaşım. Nə gözləyirsən? Keçək əsas məsələyə. Kərbəlayı, günün bugünkü günündə bu evimiz 61 kvadrat Abşeron City-də, Abşeron City-də, Xırdalanın gözəlində, Xırdalanın gözündə, Xırdalanın ən gözəl binasında 61 kvadrat, 2 otaq, super full təmir mənzilimiz çıxır satışa. Qiymət isə çox sadədir. 5000 qardaş endirim eləyib, deyib ki, təcili pul lazımdır. Əslində dərinə qədər də 15.000 endirim eləyib. İndi o nüanslara çox qatılmıram. Cəmi 104.500 manata bu evi əldə eləyə bilərsən. Xırdalanın, yenə də deyirəm, mərkəzi Heydər Əliyev parkı ilə üzbəüz Kontakt Home-un binası. Qardaş, sənə nə lazımdır? Sənə o lazımdır ki, qardaş, mən gəlirəm ay Kərbəlaya bu evə beh verməyə. Allah ondan sənə də xeyir versin, elə bizə də.